Beynəlxalq Muğam Mərkəzinin səhnəsində Ümumili Lider Heydər Əliyevin 100 illiyinə həsr olunan konsert keçirilib. Burada və İndi adlı konserti Mədəniyyət və İncəsənət Universitetinin instrumental ifaçılıq kafedrası təşkil edib. Səhnədə Avropa bəstəkarlarının violin və piyano üçün bəstələdikləri əsərlər səsləndi. Mədəniyyət və İncəsənət Universitetinin kafedrasının müəllimləri Üzeyir Mahmudbəyli və Leyla Əliyeva ifaları ilə qonaqlara ötən əsrdə yazılan musiqinin burada və indi duymaq zövqünü yaşatdılar. Hazırlıqlara noyabr ayından başlayan və ümumilikdə 1 saat 40 dəqiqə davam edən konsert üçün seçilən repertuar həm ifaçılıq baxımından, həm də məzmunca ağır və məsuliyyətli əsərlərdir. İfaçıların sözlərinə görə buna baxmayaraq konsert çox rahat keçdi. Səbəbi isə... Böyük violonçelist Rostropoviçin çox məşhur bir sözü var. Deyir ki, mən səhnəyə çıxanda həmişə bir dinləyici seçirəm özümə və bütün konserti onu ifa edirəm. Bu məni həm rahatlaşdırır, həm musiqimi daha da gözəlləşdirir. Bizim tədbirimiz həm də ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Və bu bizim konsertimiz, bu yubileyə həsr olmuş ilk tədbirdir. Bu da çox sevindiricidir və bizə xoşdur. Konserti maraqla gözləyənlərin sırasında Azərbaycanın görkəmli tarzəni Vamiq Məmədəliyev də var idi. Onun sözlərinə görə səhnə bir meydandır və yaxşı sənətçinin ifası tamaşaçını yormur. Bilirəm ki, mən buradan zövq alacağım. Çünki tədbir gözəl keçəcək. Həqiqətən də çünki bunların bu... belə bir yerdə işləmələri gələcək üçün çox önəmlidir. Qeyd edək ki, Azərbaycan Respublikasında 2023-cü il Heydər Əliyev ili elan edilməsi ilə bağlı silsilə tədbirlər davam edəcək. Fərid Cabbarov, Bəkir Həşimov, Space Xəbərlər.